axşamınız xeyir. Yanvar ayının 19-unda olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə Respublika ərazisində havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Qərb küləyi bəzi yerlərdə arabir güclənəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvanda temperatur gecə 0-5 dərəcə şaxda, gündüz 6-11 dərəcə isti arasında dəyişəcək. Şərqi və Qərbi Zəngəzurda hərarət gecə 4 dərəcə şaxtadan 1 dərəcə edək isti, gündüz müsbət 4-9 dərəcəni göstərəcək. Göyçə mahalında gecə mənfi 1-5, gündüz 1-2 dərəcə isti olacaq. İravanda termometrlər gecə mənfi 1-3, gündüz müsbət 2-6 dərəcəni göstərəcək. Qarabağ, həmçinin Daşkəsən Qədəbədə temperatur gecə 2 dərəcə şaxtadan 3 dərəcə edək isti, gündüz müsbət 5-10 dərəcə arasında dəyişəcək. Qazaq Tovzakistafada havanın gün ərzində yağmursuz keçəcəyi gözlənilir. Gecə 0-5, gündüz müsbət 10-15 dərəcə olacaq. Mərkəzi ara rayonlarında havanın temperaturu gecə 1-6, gündüz müsbət 12-17 dərəcə arasında dəyişəcək. Şəki Zaqatala bölgəsində gecə 1-3, gündüz 10-14 dərəcə isti olacaq. Dalğı Şirvanda termometrlər gecə 1-3, gündüz 10-13 dərəcə istini göstərəcək. Qubaq Açmaz bölgəsində gecə 1-4, gündüz 9-13 dərəcə isti olacaq. Lənkəran Astara bölgəsində hərarət gecə 1-5, gündüz 9-13 dərəcə isti arasında dəyişəcək. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gündüz bəzi yerlərdə qısa müddət az yağıntılı olacağı ehtimalı var. Milan cənub küləyi gündüz arabir güclənəcək. Havanın temperaturu gecə 4-7, gündüz müsbət 7-12 dərəcəni göstərəcək. Gəncə şəhərində havanın yağıntısız olacağı gözlənilir. Gecə 4, gündüz 15 dərəcə isti olacaq. Hava haqqında məlumatda xəbər tutduz. Gününüz xeyirli, işiniz avanda olsun. Sağ olun, salamat qalın.